Salam əleykum, mənim əzizlərim. Deməli, bu gün Fatməyədəyik. Fatməyədə bax belə 100 kvadratlıq, bax gördüyünüz kimi bax kürsülü 3 otaqlı tam təmirli mənzil təqdim edəcəm. Elə bildiyiniz bağ evidir də görürsüz bax istirahət eləmək üçün. Qəşəng kaçelisi, baxın həyəti. Bu da qarajdır. Maşın içəridən salırsan qaraja, həsə yığılıbdır qəşəng. Belə bağlı bağçalı, qəşəng güllü çiçəkli. Bax burada da evin arxasını göstərim. Baxın, kombi sistemi də bura yığılıb. Yəni evin arxasından da yol var. Yəni C yığılmayıbdır. Baxın, bir də bir dənə belə evimiz satışdadır. Sənəd paket kupçadır. İndi evin içərisini göstərəcəm sizə. Bura qəşəng terasdır. Stol, bu qalmayacaq deyim, yəni ev sahibi onu götürəcək. Qəşəng bir də manqalı. Bildiyiniz bağ evidir də qəşəng. Fatməyədə məktəbə də yaxındır. Baxın, yaxındır, məktəbə yaxındır. Yəni yola da yaxındır. Evin içərisini göstərim sizə. Deməli, bu evin içərisi də 3 otaqlıdır, tam təmirlidir. Bax, burada gördüyünüz hər şey qalacaqdır. Baxın, soyuducudur, paltaryan maşındır, bax, stol, divan, hamısı qalacaqdır. Burada bir qonaq otağıdır, amma bunlar götürüləcəkdir evin içindən. Bax, belə qəşəng səliqəli, təmirli. Bu yataq otağıdır. Burada deskidir. Aha, gördüyünüz kimi qəşəng. Bax, səliqəli. İndi uşaq otağı da görürsünüz, divar yazıbdır uşaq. Gələn adam yəqin ki, emulsiyasından çəkəcəklər. Bunlar amma götürüləcəkdir, bunlar qalacaqdır. Qəşəng ev kamera sistemidir. Gördüyünüz kimi kamera sistemidir. Yəni əla vəziyyətdədir. Qiyməti 115 min manatdır. Sənəddə paket qubçadır. Hə, buranı göstərmədim. Bax, buranı da göstərim, baxın. Ayaq yolusu, duşqab, bax görürsünüz. Qəşəng səliqəli də ayaq yolusu var. İstəyən o səliqə saxlasın. Qiymət 115 mindir. Sənəd də paket qubçadır. Fatməyədə məktəbə yaxındır, hər yerə yaxındır burada. Aha. Qiymət 115 min. İstəyən o səliqə saxlasın, gətirək göstərək.